دیده بشی ولی نمیدونی چطوری؟ میخوای کسب و کارت رونق پیدا بکنه ولی راهشو بلد نیستی؟ میخوای با کمترین هزینه تبلیغ کنی؟ میخوای تو شغل خودت منحصر به فرد باشی؟ راه حلت پیش ماست. گروه تبلیغاتی جی پلاس با سابقه بیش از 4 سال در عرصه تبلیغات و فضای مجازی همه این کارا رو واسط آسون کرد. همین الان عدد 1 رو به شماره‌های زیر بفرست تا رایگان مشاوره بگیری. برای اطلاعات بیشتر ما رو در صفحات مجازی دنبال کنید. با ما بدرخشید. Cədədən danışır, cədə dinməcinen. Elə budur. Eşkin ya Abbas? Sonra 95'də bir gün dedilər, ha, duca bilirik şimdi. Noa getdi. Ha, Pənşənbə rəngi. Salam arz edirəm əziz tamaşaçılara. Face to Face-in neçəminci qisməti ilə siz əzizlərin xidmətinizdəyik. Bu günlər mən bir dənə qədimîtərin və vaqiitərin çehrəhay fəzai məcazi, o şəxsi ki, sal 91-dən təbqə öz demağı Facebook'dan fəaliyyətim başlayıb və sonra da gəlib Telegramda və Instada da şimdi maşallah patladır. Cənab Aysalar Şəbani müləqqəb Cədədən. Cədədən. Zəhləmcədir. Zəhləmcədir, orasında dedi. Yaxdısınız. Birindən gəl zəhləmiz gedədir, öz-özünə. Sala, kimdən zəhləncə? Heç kəs. Yox, doğudan o bir nəfər var da ki, o ad gəlib. Yox, ad bedahə gəlibdir. Hardan gəlib, onu bir daha tərifləyirsən. Səm adamlar öz cəmində bizzat düşər, nədir deyərlər, dilə istilah olar. O zaman nədən düşmüşdü dilimizə, gəldən zəhləm gedir. O danışqah zamanı namızıncadır. Dualı məsələn 90-ca sonra da peyz açdıqdır. Elə o addır. Salı 91-dən Facebook'dan başlamışsınız. Bəli, 90-da özümüz getdik Facebook'a. O bir ildə də o zaman da elə peyzat vardı. Fars peyzat çox idi. Deyək ki, biz də bir türkü yazaq da görək nədir o. Yəni əvvəlin Facebook'undan başlayıbsan, sonra gəlibsən Telegram'a. Əslən əvvəlin nəfərkən də başlayıb türkü yaza məcazda o elə geddən zəhləm gedir peycidir. Sonra da ki, bəli da Facebook quşular ki gəldi Android, Facebook ax sistemlə gedərdiler. Oradan gəldik xidmətsizdik. Ötürsən elə səhərəcən güləcək asanlar. Çox söyürəm ki, vaqən xoş enerji sən həm durbin qabağında, həm poşt səhnədə görmüşük. Yaş, hələ bunu özələm yox. Səhər yuxudan oyaldım, zorla gətirmişəm biləsin, gəlmirdi ki. Allah əkbər. Facebook'da beqolu özün xub xas fəzası var idi, sistemi idi, desktop idi. Elə bir cür idi ki, hər an imkanı büyünət ayımı dədir ki, hər ləhzə imkanı viral olmanı. Nəcür oldu? Hardan viral oldu sizin page'iniz? Viral. Bizdən qabaq bir iki dənə page var idi. Fikirəm Məfaxir Azərbaycan idi. Bir dənə I Love Təbriz var idi. Bunlar amma farsi yazardılar. Biz ki başladıq elə məsələn türkü yazdıq. Bunların da deyirlər o xoşuna gəldi. Elə bunlar da bizi rayqan o zaman təbliğə pul almazdılar. İndiyə daydı, 10 milyon. Mən heç tanımırdım kimdilər. Hamı məxfi bir şəxsiyyət idi orada. Fəzası bir cür idi. Elə bir gün gördüm vurublar. Mən məsələn vurublar Rakiyi bu fejdə vardı. Bunlar vurdu, bir yoxsa elə yazırdıq, düşürdü o ələ, bu ələ. Nəhayət orada olduq 30 min nəfər. Amma o zaman ədədinə görə yuxarı idi. Yuxarıda. O zaman üçün internet çox az adamda vardı. Kafinet ilə Kafşabın çox adam fərqini bilməzdi.
Özün kafinetə getmisən o zaman. Kafinete niye getmem? Öyle evvelden Burada özü. Şahnaz'da evvelden bir kuş idim. Burada bir Ararat kafineti var idi. Lap qədim GameNet kafineti idi. Bilmem daha yadzacaları yok. Ora gedərdik. Sonra danışqanın bir də internet otağı olardı. Giyərdik orada sistemi bir cür FreeGate'i daha flash'dən vurardıq. Gedərdik Facebook'a. Orada yetişdi da. Gecədəki evdə Allah sistem Bego olsan əldə dədi dəqiqə dola. Gəlib bir oturaydım bir sistem də alındı. Bu şeylə də getmək oldu amma imkanatı məsələn bir cür idi fəzası. Ham səfər çıqqı. Kamil dədi o. Nə cür oldu getdik Telegrama? Telegramda valla çox çalışdıq getməyək ayrı yerə. Olmadı. Telegramda bir dənə kanal açdılar o zaman. Tənzə Səməd Məmməd. Fikrim bu cür bir zad idi ya Tənzə. Bu cür bir adı vardı. Bunlar elə çox az müddətdə 2 ayda zat oldular 70 min nəfər zat. Deyək gördük ki, fəza məsələn vardı. Hansı ildə getdin Telegrama? 94-də. 3 il fəaliyyətindən 4 il sonra. 3 il, 4 il sonra bəli. İndi də ki Instagram. İndi də Instagram. Insta qabili qiyaslı Telegramla. Mən hala Telegramı çox dərs öyrədim. Çünki qiyafəm yox idi. Poş səhnədə bir də eləbimizəm huşa məsnu robot kimi biz asam. Bir nəfər bula yazır, heç kəs bilmir kimdir. Bir zaman mod idi axı. Heç kəs bilmir kimdir. Heç polis hətta da bilmirdi kimsən. Özü qarşındır. Sonra 95'də bir gün dedilər, ha, duya bilirik kimsən. Loğa getdi. İstəyirdi loğa getməyə, bəli olmadı. Hop hala özün dedin o zaman çehrə yox idi. Hansı ildən bu hələ çehrən gəldi? Təsvirdə bax. Çün o Instan tarixlərindən deyirəm, xarici deyirəm, kilas qoymuram. Vallahi. 2019'da əvvəl postum o Instan tarixi vurubca. Da bilmiyorum. 97 olur. Tərbən 7 il zad olar da. 97-98. 8 oturur. Siz kilas qoyursunuz milada. Yo, o Insta'dakı postuma baxmışam, onun tarixini bilirəm. Sən ölməyəsən. Os işim var Oradan biləvinə. Yo, gördün o bir silah var şey dedim da. Şəmsi dedim. Şəmsi dedim. Kilas qoy da. İkisini də bilirik biz. Qəblən niyə çehrə abi görsətmirdin? Elə kilasına görə. Yo, çox rahatsan qiyafən olmasa. Elə məsələn nə cür deyim? Mənim eşqə çox mərufiyyətim məsələn xiyabanda gedim, salam verərlər filan yoxumdur. O halətə rahat olmağa çox dərs öyrədim. Əldə çünki işim idi, cavanlığımı qoymuşdum, sonra da getmişdi çehriyə çördük. Bu ələdə çehri. Ondakı bildin cədədən zəhləm gedir, yavaş-yavaş istir böyüyə, brend ola özünə görə. Havaq idi, hansı tarix idi, yadıma gəlir. 95'də. Telegramda. Telegramda. Yəni o 300 fəaliyyətin Telegramdan başlayır. 300 min nəfər idik 95'də. Yəni Facebook'un 30 min nəfərini eləmişdik. 300 min nəfər. Yenə də yuxarı idi. Qəşəyə dətdi. View'lar da elə milyon idi o zaman. Çünki elə bir seri uşaqlar da elə bizlə işlərdilər. Məsələn, Məhfəz Tokyo idi, Xəl Böhran idi. Elə kəs ki istərdi biraz görüşə, videosun ya məsələn o voice'un verərdi ki siz atın kanalınız. Elə bir də məsələn mərcə idi o bazı tüxabigir. Az idi axı o zamanda. Yo, adam o cür şey yox idi. Ondalar məsələn 300K olan hər adam 96'ya 7'də bala məsələn Əhməd Cavan işlərdi. Ondan sonra gəldilər işlədilər. onlar axı Telegramdan başladı. Yo, Facebook'un məsələn o sən Insta'ya işləydilər. Bir dəqiqə idi 30. Məsələn, hərdən yollardılar ki, bunu da qoydu ora. Telegram bazıdır, yuxarı Instagram. İndi necə? İndi yox, indi Insta yox. İndi nə qəddir sən Telegram? Azalıbdır. İşlədən Fəaliyyət eləyirsən. çox az. 54-55 min nəfər zat tökülüb. Nə zaman var Instada sən cinə təbliğat qoyasan ki, Telegramda da varıq.
Telegramı indi o cür işlətmirlər ki. Telegramda indi Ha biz zaman Nədir? beşər olardıq, çox yerdıq. ahəng yollayırlar bir-birinə, fayl yollayırlar. Məsələn, karbordudur ta təfrihi. Hamı Instadadır da. Ha, təfrih Instagramdır. Çağlar, idələrin hardan gəlir zehnibə? Özün tolid eləyirsən o ləhzə ya qabaqcadan nə qədər fikirləşsən? Çünki ayrı bir zətdir var. Görmüşəm yaxından işləməyində. İdə ləhzəyə də ola bilər. Bir çox mən biraz tənbələm. Qabaqcadan fikirləşməyim yoxdur məsələn. Çağırırlar yerə gözən yolda maşında fikirləşirəm. Ya məsələn elə içəri yönünə bu baxıram dərdi var. Gün burada nə mənə gətirə bilər. İlham olur da. Ayədir. Tutanmadım. Əhməd İncək kimi. Rəsum, mığmığa tutur. Çocuğu da verə biləsən, biləmzi. Sil də mən demirəm camısın başır. İttifaqən özün deyib sən sansür eləsən, mənim səndən ayrışım bu. Demişəm beduni sansür şeyəcək. Os. Çətin tərin video hiç işləmisən nə mənə edin deyəcən, yadı var ya deyir. Çətin tərin elə demək olar şirin tərin idi. Biz bir daha serialı 2 qismət Dəlixana işlədik. Yadınızdadır ya yox. İki daha bazıcamız biri Kərəzdən gəlmişdi, biri Zəncandan. Qonağımız vardı məsələn. 20-30 nəfəri proje idi. Burada məsələn 2 gün zətcəhdi film bərdarısı. Əli gözəl iş çıxmışdı. Mehdi Tətəli vardı o zaman. O döhdürmə olmuşdu. O lazağa gətirmişdi. Şöhrət bazlıq. Nə mənə idi mövzu? Mövzu Cəmal Saqi yazmışdı o işi. Cəmalın işləri icrayı həmişə axırında toy olar. Yəni axı elçili ilə toy Cəmalın senaryolarında yəni ki, həmişə var amma da bilir. Bəli. Biz 2 qardaş idik, Dəlixanadaydık. Mamamıza demişdik ki, danışqahdı yox. Sonra Dəlixanadan qaçdıq, getdik, evləndik, toy elədik. Mövzu. Cürbizadı idi. Peycindən şalanda var ki, baxsalar. O zamanın işləri indidən keyfiyyətli idi. Çünki onda Hindistan algoritmi bir cür idi ki, səndən yuxarı iş istəyirdi. Yəni nə qədər xəfən iş versəydin, belə sənə çox bazit verir. İndi sadədir. İndi istədiyi ki, yox. 10 saniyə bir daha özündən selfie tut, at ora. Fəqət atma, nəmin atsan boş qalmasın. At ora, o da işin vaqiyyətdə keyfiyyətini yendirir. Hala mən istəmirəm bəziləri tohun eləyəm. Oradan göbələk kimi biləcək çıxır. Yəni tərəf beduni heç zəhməti, beduni heç veçəyi kariyə o iş görəyə də körləyir. Hər nəminə tərəf biri yaman deyir, biri ədəvi, biri məsələn hünəri yoxdur. Hər halətdə bu insan taz algoritmi ilə mən müxalifəm. O iki qədim sən məzur idin 30 nəfər, 40 nəfər gətirsən, iş görəsən. Qədim serial işlərdilər, vaxtdan serial işlərdilər. Həm mərdum ərz iş qaili idi. Çünki bunlar bir daha məsələn zəhmətli iş görüblər, bir daha məsələn yuxarı iş görüblər. İndi amma dinəmi nədir? Mən də quşuyu götürürəm, belə eləirəm. Hə, zadıza səriməyin, filaza səriməyin. Nəm, bəsdir da, nəm kim... Zorabı çəkərəm burama. Allah açma, elə deyə işimlə işim yoxdur. O da dərdim değişildi. Allah açbər. Budur. İndiyəcən bir daha zəbtin olub ki, gedəsən sonra peşman olasan. Ne deyəcək face to face? Çox fikirləşdin, Zabir. Zəbtim olmayıbdı. Biz bizi dedilər, gəlin sizi çağırırıq nahara. Hotel El Gölü Pars. Getdik, mən bilmirdim. Uşaqlarım bir çağırmışdı, gəlin bura nahara bir cələsə eləyək. Gördük Əmir Gəlinoğlu ilə şey gördü, Qol Qohərin fikir mürəbbisi idi. Xülasə da otduq orada bir əks aldıq.
Dalsa bir dənə ağır həcmə. Yəni gələ kullin Instagram. Bunlar ceyiblər rəqib timə tirəxtmur, rəqib timinə ruhiyyə verələr filan. Sözə bu. Ruhumun da xəbəri yox idi. Get otdum orada gördüm, Əmir gəlin oy orada bir daha dəyiş saldıq. Qoydular bunu. Qoymayacaq. Mən nə bilim. Axı özdə mən tir-tirəxt orçuyam ha. Məsələn, stadyuma, onlar ki, stadyuma gələrlər. Hər oyun oradasan. Mən də məsələn 88-dən elə Bekup hər oyun gedərik. Yəni fikrim stadyuma gələndən qədimi nəsli hamısı mənə tanır. Yəni çox dəyişib olacaq tanıyırlar, tirəxt orçu tanıyırlar. Mənə bu yekə gəldi ki, mən iki ömrümü qoymuşam stadyumda, mənə deyidilər, sən getsin rəqibə ruhiyyə verəsən. O zəbdə çox peşmandır. O bir daniyə. Zəbdə adı çox. Həla da hər nəminə bir yeri içəcək getməyəydim. Zəbdə olsa necə? Mən istəyəm o deyəsən ba. Zəbdə rast gəlməyib. Sansur eləyirsən. Zəbdə axı məncə bir daha nəsli yüzünə getmişəm. O zəbt dadaş, tolid muhtəba da zəbt olur. Onlar da çox sansor eləmişdilər. Baxdım sonra demiş, getməyəcək. Belə sansor olacaq. Nə mənə demişdin ki, sansor eləmiş? Hər şey. Burada deyil. Yox, indi burada deyil. Mən pənşənbə rənci idim. Deyim. Deyim. Sən gəl soruşasan deyəm, mən öz başıma baxım. Yox, ittifaqən mənim sualım budur bu. Mən deyirəm orada sansor olanları burada deyim. Yadımda da. Gör nə rahat qutardı özüm. Bir dəfəlik var. Pənşənbə rəngin cəryanı neydi? Bir kəlmə attım məsələ. Ha, pənşənbə rənci. Onu elə indi hamı işlədir, onu biz vayrələdik o zaman. Bu da vaqe bir dastan idi. O zamanlar biraz Abbas da şikəst eşkiydi, mən də. Biz buzur olmuşdu ki, hətmən pənşənbə uşaqla ayırırdıq, yedik bağa. Yəni hətmən bu ittifaq düşürdü. Orada o dastanlar ki, ittifaq düşürdü, məsələn, üstü örtülü da. Mən bunlara gəldim, bir kisə üstü orada dedim. Gördüm, əcib gəlib, məsələn, bundan istiqbal olur. Gör nə mənadır ki, hamının xoşuna gəl. Məsələn, Əliza doncu vermədi, ona kimə zəh verdi. O civilər önəm deyəcək, daxnəm şumala filan. Xülasə bu, pənşənbə rəngi düşdü. Bir il zat dastan hay gördü, ittifaq düşürdü vaqeyi. Biz bu istoriyada dedik və cəmaat da çox söydü, tutdu da iş deyərlər. Muhtəva heç zəhməti də yox idi, tutdu. Pəs behtarin sənin senaryon elə pənşənbə rəngi. Pənşənbə rəngidir məsələn. Həqiqətdə necə? Elə orada. Elə orada. Həqiqətdə siyasət. Həqiqətdə. Yox, buncu rəngidir. Yox abi, biz rəngi. Nə siyasət? Bəlkə yox. Həmzəm o şeylər ki, məsələn, mən vayrəlləmişəm, oradan yadıma gələn bir pənşənbə rəncidir, bir Şəhnazda bir kuşdur. Ulan deyərlər mənim dilimdən. Daxıyamdır, qoxuyamdır, tehlikədir. Ulan sələm. Ulan istilahla. İstilahlarına sən hardan gəlir bunlar? Onlar elə var da, Ruzmərrəd. Sağlar istəsək yəni tanıyaq elə. Yox, da mən elə özümü, o ki özümü ittifaq düşür, o gətirəm zada. Peycə. Bir daha xatirəyi poştu səhnədən, belə qocuruq. Tapılacaq. Ne tatuş. Bir daha poşt səhnədən xatirə bizə təriflə. Ki, heç yer dinləyəcən tərifləməyibsən. Tərifləyibsən, nə sansur olub? Poşt səhnədən xatirəm yoxdur. Poşt səhnə ilə qərar deyil ki, zəbtin poşt səhnəsi olur. Zindəcanlığın da poşt səhnəsi ola bilir. Bizə deyil, bir daha xatirə ki, heç yerdə deməyibsən. Heç yerdə süt deməmişəm. Deyibsən də, indi özün deyib. Yadımda deyil, orada da deməmişəm. Qoy görüm. Mən
Bax bir Abbası demişdim gəti. Yadımdan çıxdı. Abbas gəlsəydin də nə mənə Abbas incələnməsi nə harcamaz? Yatıb ha. Yox baba, indi işi dərdi vardır. Gəl gecə gələydik onu. Xatirə elə qalsın sonra yadıma düşsə deyə. Yox, vəsətdə yadıma düşsə deyəsən. 3 daha kəlmə özünü mərif elə. 3 daha kəlmə ilə özünü mərif elə. Nə deyirəm? 3 daha kəlmə ilə. Elə biri ki gədədəndir. O cür mərif. Həndə. Elə onlar Çox məsələn boldudu da o. Həndə elə onlar gədədən. Kuş, qorxuyam. 3 dənə ola bilər. Kuşun zəyanı nədir? Kuşdur da, Şəhnazda dolanırsan. Zivilərə kuş deyirsən. Yox baba, civiyə kuş. Kuş özünsən bax, özün ki orada deyirsən. Kuş kimi dolanırsan. Mənim şəkil anlamı. Onun axı o gəlişi şeydəndir. Əhməd Kayanın bir ahəngi var, deyir dağlarda kar olsaydım. Onu mən söyledim, Şəhnazda bir kuş olsaydım. On zərya oldu. On zərya. O birisi daha yıxıyam, qorxuyam. O da şey kilipindən gəldi. O qoca kişi var, oturub deyir ki, elə budur. Bedərək sizə deyəcək. Qorxuyam o dünyada olmuyor. Sarı qapaq da. Hala da o bizzat deyir orada, qorxuyam o dünyada olmuyor. O sarı qapağı deyildi da. Qorxuyam oradan. Çox şeydən qorxuyam. Öz qorxun nədir bu haqiqət? Xas bir qorxum yox. Əslən qorxun yoxdur. Özüm ölüm, polis fətədən elə qorxuram. Mən bilirəm də. Necə xas qorxum yox. Bir daha misal verirəm. Da biləxərə bir iş görsən, da ala qorxmalı iş görsən, niyə qorxasan da? Qorxmalı iş görməsən, nəyə qorx? Qorxmusan sən? Qorxmalı iş görməsən, hərdən qorxmalı iş görəndə qorxarım. Deyirəm də, qorxmalı işin sən hərdən də, həmişə var elə. Yox, qalıb da. İttifaqən də biz qədiyim yox. Təcrübə olub da. Həm də, məsələn, mən qədimlər çox gedərdim idarəyə. Elə buradır bax. Birazdan gəlsən. Həm də, məsələn, elə gündə deyərdilər, filan şeydə. İndi bilirəm da, nə mənəcək qoyum, nə qoymuyorum. O limitlər dahi. Adət olub. İndi daha pis işdir. Məsələn, mənə deyərlər, sən niyə, sən ki bilirdin. Sən ki bilirdin. Olmaz mı sən deyəsən, mən ki bilirdim, sən çağırmayaydın. Nəyə çağırırsan? Sən çox olanla işin olmaz. Sən ged o bir bəs. Yox da, istəyəm də haşiyyə çəkəm. Haşiyyə çək də, ged qəşəng yerdə çək. Mən indi limiti bilirəm də, deyəm gəl çəkmə. Limit nə mənədir? Get ayrı yerə. Nə mənədir? Sən get deməyəsən. İstəmirəm xətti qırmız haracan. Ağa nə qəb bilə və baxmasalar, eşitməsələr belə rahatsın. Ha. Sən də nə qəb deməsən belə rahatsın. Ha, qəşəng. İstəsək şuxluq eləyək biləbinə. 100-dən neçə dərsət icazəmiz var? 95. Hə, pəs cəmbə çoxdur da. Həm də ya, eləyən elərlər, şuxluq elərlər də. Şuxluq eləyən. Başlayır ha. Şuxluq elərlər. Bisexual. Hə? Şuxluğumuz 50-50'dir get. Nə deyir? Ah. Mən bilirdim bu zaten. Ya bisexual bilsən ya nəmlə. Yox. Ya hər nəmlə Allah verdi denə şükür olsun. Dənəm ağdır, gərədir, oğlandır, kişidir. Bizim bu Erfan qəşəng bilir. Sən nə deyirsən? Allah'a şükür elə. Deyir ki, Allah'ın nimətinə şükür edirəm. Qəşəng söz deyir. İndi mən səndən o düşüqluq edəcəm. Mənim özümü də çəkirəm. Bisexual da. BDSM-ə çörüm.
BDSM yanımın. Ötürür. Yo, öz baba sən hər bir daha kəlməni özün məna eləyirsən. Sen özün İngilizce var. Sen Ben de, varım. Sen de beni tayt İngilizce o sayttan öğrenip sen de. Medresede öğrenmeyip sence. Hangi saytdan? Çocuk boşanıyor. Narinci gerada. Kullan İran istilahlardan. yarısı İran'la dedim 90 derset İngiliz iki kelime başarılar oradan mor olmasaydı örgeşmezdiler. Narıncı gerədə. Ben narinci geradan örgeştim. Yəni kulli sənin istilahların oradan gəlir. Yo, İngilizləri. Elə de ya, yo. İngilisçiləri mi? Axı, yo, sən biseksualı bir ayrı bir cür məna elədin. Ya o Üstörtülü o məna şeydi, elədin. o Wikipedia'da olmuş. Bu sonradan dediğin de mi neydi? Baba o da O Wikipedia'sın hemen olur. o şeydi da. O baba geldim mesela mən Misirdə zətdə bərdə saxlardılar, zəncir zət bağlardı. Oradan bilmirəm. Mən də özüm elə sizə az bilirəm. Elə deyim klaslı da qoydum. Yerde eşidib qoy Ha, mod həşliyib. üçü bildim nidlərlə Feron aparardı, bağlardı zəncirə zada bərdələ. Cürələrdi. Mən də bu hətta bilirəm. Feronun bərdələr ya, Yox, mən o ya o bilirəm. narıncı saytda. Yox, narinciyi bilmirəm. Mən o 2000-ci dedim, Feron həttində bilirəm. Özün deyin ki biz bu İngilislər Oradan öncə. Hop. Axı Onun nə rəbti var Ferona? mən də bu hətdə tozif verə bildim. Necə mən bu cür bir müsahibə getməmişdim. Hələ ucud. Sen bir gitmen. No beynən də. Deyirsən çörək sən məndən sonra. Yo, mənim nə işimdir? Fəqət şuxluqla məruf oldun sən. Yazmaqların fəqət şuxluqla idi. Ciddi bir söz yox idi. Niyə yox idi? Nə mənə idi ciddilik? Yeri var, adam ciddi olar. Telegramda ciddi bir izah qoyurdu. Niyə qoymur? Siyasi. Siyasi də yox məsələn, amma qoyuyor. Qoymur. Nə mənə idi? Bizzat yadıma gəlmir. Limitdir, deyənmərəm. Ağa, Telegramda qoyubsan. Qoymuşam ağda. İndi deyənmirsən? Onda qoymuşam. İndi şayət o zaman sözü ilə qədim video məmnundu, indi şey azaddır. Narinci sarı sayt azad. Yaxşı. Fərq eləyir. Dövranın fərq. Yaxşı. Videolarında xaricilərdən kopalasan, ilham alasan. Bizəm video bir var ki, istəsəm məsələn xalis siftah sədin özün məsələn şey ola bilər və ya öz məsələn ruzmərrə ittifaqlarından bunu şey eləyəsən. İndi sənədə məsələn bir hətta ittifaqat ya zehnimin məsələn bizə değişirsən deyirsən. Məsələn səndən bir daha xatirə eşidirəm. Deyəm qoymuyacağım. Məsələn çörüm çilipə o fəzi. Xaricidən də məsələn elə ki baxsan, naxudagah zehnində sənin bir şeylər yaranır da. Deyirsən məsələn bu işi gördü. Bir daha məsələn belə eləsək, çörsək, belə eləsək də elə hamı fikir eləyəm. Hər kəs ki biri deyər ki mən Çünki xaricilər qəşəng bir yuva alır. Ondan ilham alanda da elə İranda fərq eləmir, qəşəng bir yuva alır. Xaricələr onlar çox Insta işləmirlər, YouTube işləyirlər, ona görə bir kəlam çox dər işləyirlər. İranda çox məsələn Türkiyədən kop elərlər. Ya məsələn bəzi ərəblərdən. O birisi məsələn Amerika ailələrində xaricəlilər bir kəlam işlərlər. Çünki istəyirlər atala YouTube-a kulli dünya baxa YouTube-a pul gələ bilərlər. Xaricədə heç çox intiqabım Sən yox. YouTube-da işləmirsən, hə? Tühləri YouTube-a gəlmirlər. Mən heç fars işləyəmir. Danışanmıyam.
Qorxuyam. Yox, istəyirəm, amma eləyəmirəm. Niyə? Dilim sönmür. Baba niyə axı? Xidmətdə mənə deyirlər, besavazsan, danışqaza getmirsən. Deyəm, Allah elə, danışqada da biz türkü danışırıq. Türkü ta ömrün axirinəcə. Da, bilmirəm də, məsələn, bu cür rahatəm da, özümə fişar vermirəm. Niyə fişar vermirəm? Ana dilimizdir da, niyə görə? Türkü eşqəsdir. Çox tərin intiqad iç gəlib bilə və əziyyət eləyib bilə, bu nə idi? İntiqad bir dövrən məsələn olar, təxmənə gəlməz özüm şəxsən deyəm ki, təxmənə gəl. Məsələn, o zamanlar ki, özüm bilirsən, deyirlər, addi saziyəsiz filan. Məsələn, işliysən, deyirlər addi saziyəsən. İşləmsən. Təzarətdə olduq da, Burhada. Hələ bu seyri gəl, o qabaqcala deyəm. İşləmsən, gəl. Mən onda oradan bila təşrifdir da, amma qutu görə nə olacaq hələ. Pəs qabağa gəlib də, bilə? Qabağa gəlib. Yaxçı. Pul açısan. Hı? Pul açısan. Sizdən pul almışam. Yox. Bizdən almayıb. Gərəyələn alıyım. Yox, bizdən almayıb. İstəyirdi fəqət o durbin qabağında deyə. Pul açısan. Pulu söyümrəm də, pulu söyürəm. Amma məsələn... Beqeyrəz bura. Olub ki, bəzi yerlərə gedəsən, pul almayasan, ürəvə görə gedəsən, özüvə görə gedəsən çox tər. Bir iki nəfərim vardı. Pul allam. Az alır. Yox, bir iki nəfərim vardı, olurdan olmur. Məsələn, nisbət beşərə aidlər ki, bilirəm. O da deyəm olsun bizim hesabımızda. Pəs pulu açı dəyəsən. Yox. Pulu söysən, bəli pulu açı dəyəsən. Fərqlər çoxdur. Yox, pulu açı deyər. Pulu açı adam deyər. Velxəş. Velxəşdən. Nə mənə söydün olasan da. Bizzat məsələn girdi məğzibə o olasın. Xilaf şeylərə əlaqəm var. Nə mənədir xilaf şey? O xilaf şey əlaqəm. O nə mənədir xilaf? Məsələn, şayət bir daha kapşın bahola almayam, məsələn, bahadır. Amma mən pənşənbə rəngimdən geçmərəm, orada gördüm pul xəşli. Sən denə, mən bul qoyuyam tədbirində. Yox da nəminə pənşənbə rəngim, nəminə qarpız arıq uşaqlarla, əl sarıq, ərik, döyür həm oturuq, kəbab arıq, məsələn. Bağda. Hən də bağda. Chips, Abbas bir də bağı var. Ora bir sən gəlməyibsən. Sən aparadın. Sən də çox şuxluq eləsən ki, ayda var. Bugün neçə şənbədir? Yox da bu həftə olmaz. Ha, bu həftə olmaz. Olsun, bu bir həftə gedər. Deyəsən yazaram listə çoxdur. Mənə yazsan cəhlisdə axirinə yazırsan elə. Bir daha burada şuxluğumuz vardı, soruşaydıq deyərik, məsələn, hər tərəf qoyaydıq üzrə şuxluq, narahat. Bu cür şuxluq, oranın daha üst təbəqəsi var, dama bu cür zatdır. Salardıq şuxluğa deyərik, biz hər kəs ki, əvvəl gəlsə biləcək, pap damdan asılarıq bilər. Kənseldir, mən getdim. Biz evdə tirmelliyin onçularından gəlmişdi futsal. Xob. Baba bir təriflərlə. Bu ezad az qaldı biz məstum eləyək, şuxluq orada deyim. Yəni ora getdin də çıxman Allahla. Hə, biraz tehlikə elədi. Haradır, ha tərəfdir? Ququ dərəsi. Ötürəm, mən gəlməm. Ququ dərəsi elə oradan ilham. Öfkəyəm Ququ dərəsini elə. Amma istilahın siz mənə eləyibsiz. Hə, oradan bol elədik ki, Ququ dərəsi. Hələ heç kəs bilmir orada. Göz bağlı apararsız tərəfi. Yox, göz açıq da olsa cəhab tapanmaz. Orada odan Ququ dərəsidir. Salar, bir daha şəxsi var ki, məsələn, istəyə gündə biləndən haşiyə zürriyə. Yox, qoğallar. Ququ dərəsindən. Yox, mən hamı ilə əksərən dostum, düşməyim yoxdur. İki daha sualı sən bir yerdə cavab verdin mənə. Rəqib ya düşməni karın var?
Rəqib ki, hamı bir-birinə rəqibdir, vəli düşmənim yoxdur. Bəs rəqib gözündə baxırsan əksərən hamıya. Rəqib, bax bilsən bizim şoğlumuzdur. X-Florida dolansan, hər kəs ki bir daha məsələn yaxçı view alır, olur məsələn səndən rəqabətdə olur da üzrlər. Düz daha hər view'un da ərzişi yoxdur. Vəli hala onlar ki düz işləyirlər, olar deyir. Onlar rəqibdir. Rəqib olurlar da bəli. Çox gözəl. Vəli düşman əksərən hamı ilə dostdur. Bizə taysızdır. İşte. Xanıvadə ilə rabitən nəzirdir? Az tanıyıram. Yox. Evlisən. Uşaqlıqda biraz tanıyardım. Şeydi. Ya nə mənə? Sonra qaldım otaqda, elə otaq. Hərdən bir çıxıb bir narzat yerim otaq, eşik çox görmərəm. Evlisən bəli. Hə? Evlisən. Sən bir daha söz deyim, o sualı soruşma. Oldu. Beşlersen o. O 5 dərsə də o idi. Mən qoy bu bəndi kullən rədd olum pəs. Yoxdur. Bir neçə dənə kəlmə deyək, bunlara mövrid hissi bedənə. Təbriz. Təbriz Əvvəldə qaldı. əvvəldə qaldım. Ax indi qızışarım. Ya zəhnimdə vardı, deyəmirəm. Təbriz o şəhərdir ki, mən buradan sonra ay yerdə qalanmaram. Yəni Ana yurdudur. Bilmirəm nədir deyəm. Məsələn, mən çox yerlərə getmişəm. Məsələn, qalmışam, İstanbulda qalmışam, sən Tehranda qalmışam. Hələ Təbriz bir xas sesi var. Yaşamağa bura. Dolanmağa şahid 3-4 gün ayrı yer. Yaşamağa bura. Traktor. Traktor da ki, elə eşqi da. Eşq. Eşq. Cədədən zəhləmcidir. Traktor istəyirəm çörəm hələ. Sör. Traktor çörüm. Traktor demək olar bir daha yoldur. Əhsən. Traktor yol, sonra eşq. Cədədən nə ki? Da zindiqanlığımız ona bağlıdır da. O adına. Yox, zindiqanlığımız yox. İndi mənə həmişə bağlı olubdur. Bizzatdır ki, məndən ayrılmaz. Mənbəy dəramədim fəqət cədədəndir. Yox, vardı, vəli hala. Kərxanaların tökülüb qalıb. Şəhərxana yox, Nuzulxora. Baba üstü örtülü dena. Onunla çək. Oho! Nümayiş qaldı da. Yox, bir dörəcətdən bağlanmışdı. Uşaqlara dedim ki, 5 hərf deyir. Niyə yaransan? Gət onunla verək gəlsin. Mən də vermədim. Verməyib sən hələ. Özümə buradan sağıram bəqət. Fəqət dildədir ha. Eşq. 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 Hiss. Eşqə hissi. Allah. Ha? Eşq özü bir daha hissidir. Eşqin özünə nəzir hissidir. Necə traktora bir daha Yox, hissim var? eşq. Eşqə görə nəzəri. Eşqə görə nəzər. Mənim öz nəzərim məsələn budur ki, eşq yoxdur. Aha, eşq yox. Fəqət eşq bir madər var məsələn. Eşq bir fərzənd var. O həddir. Eşq elə mən də otur. Yox. Kulli bu cəm elə bir. Hayca. Eşq. Ağa eşq bilmirəm. Eşqə bizzat deyəmirəm. Gedə o bilsin. Pul Pul olsa yaxşıdır. olmasa. Olmasa bu bizə xoşbəxtçilik gətirməz. Bu deyərəm. Bəli, bədbəxtçiliyin qabağını alır. Aha. Hə. O ki məsələn keyfi və saz eləyə, görürsən bəzi adamın pul olmaz amma keyfi sazdır. Sən digər gülər. Bir daha görürsən pullu vardı məsələn biraz elə narahatdır bax. Bəli, o ki qisməti puldur, fikirləşə, o qismətdən xoşbəxtdir da. Onun qabağını alır.
Yaxşı. Axır qozinə. Pəncəmbəhayı rəngi. Pənşənbə rəngi gedir o üçüncü qozinəyə eşq. Elə budur. Bedərək. Sonra Restartıdır bir dənə. aha. Şənbəyə por Həm də enerji. pənşənbəyə də işləyirsən, bir dənə restart. Şənbə dubara Şənbə həndə yenə İdaməyə. Qabaqda bir taza projem var ki, məsələn, zehnində ola. Dənə vardı, şurada vardı. Proje deyəndə indi kliplərə proje demirik. Bunlar Yox, saat olur. klip ki, heç İşte ahəngimiz vardı. Bəh, bəh. Rap. Ahəngi də vermişdin tazalıqda. Daha da taza. Kullən elə tipikal cədədəndir də. Yox da displacer idi da o da. Ahəng bulasıydı. Hifsi sən. Live gedirsən burada bir daha bizə. Hiç zaman mı bilmiyorum indi. Gedəməsən. Gedərəm. Yox, get. Gədədən danışır, gədə dinməcinən, dəryasan, amma ali deysən. Arayişivi silməcinən, Orhan Borhan, Mehdi, min səhdatın, bindi. Belə görünür birim mindi, nənəsi ilə işləyir indi. Amma bilir dostumsan, Abbas, niyə yorgunsan? Qocalıbsan, pozğunsan, amma qız görəndə durulursan. Sərf eləmir. De görək niyə sərf eləmir? Bir zamanlar sərf eləmirdi, amma indi sərf eləmir. Sağ ol. Bu bir qismət idi. Sağ ol. Mersi vallahi. Cəmal Çetəldizin adladım fikirəm, bilmirəm. Arasında dəryazan, amma ali deysən, arayışı silməcinən. Hə, zor günlər keçəndir, yaxşı yamanı seçəndir. Mənim başım tühlüdür, amma heyf Cəmal Çetəldi. Orasını adladım. Kullən projeyi həmkarı dövrəbərin Borhanı saydın. Bəd, Aysaqi Onun necə? əvvəl qismətində bitişə 40 metrdən var idi. 40 metrdən var. Nesad olmaz, Dərya Ali dedik. Məmməd Lamə, Əşqan da o səhif eləmiydi Əşqan da. Aha. Orası da. Sərf eləmir Məmməd Lamədi, Hə, səhif bir eləmir. zamanlar sərf eləmirdi, amma indi səhif eləmir. Əşqanla bahəm işləyirlər. Çox gözəl. Təşəkkür edirəm. Xahiş vallahi. edirəm. Ləzzət verdi biləmizə. Bir dənə peyamı به مردم تبریز و مخاطبان فضای مجاز. Pəyamım. Pənçəmbəhayı rəngi əldən verməyin. Pəyamım yoxdur. Var ha. Limitdir. Yox. Bir var İnşallah ha. həmişə xoş olarlar. Var ha, Bas- SMS vururam. Bas Xas işimiz. pəyamım yoxdur. به درخواست اوزی شخص سالار شعبان من حاشیه وارد olurum. Mədyun sızacaq fikirliyəsi sualları özü deyib. Əvvəlincə qollar yatav. Qolnar. Yox, mərasabını. Nə O fərq edir? keyfiyyətçi mərasabında var. Onlarda hətmən bir şey test deyil. O litafəti pusti ki. Nə mənə? Bir O də litafəti Fərq pusti ki mərasabına axı yağlı olar. Cavanlar bilməz ki. zamanın fərq. Əftəşrəslər bilir. Mütəvəllidi. Əftadusi. Oho. Gör nə qədər böyükdür bizlərdə. 2. İndiyəcən olub hamamda təşviq eləyəsən. Hamamda. İndi uşaqlar Əldən qaça bilər və əldə ola bilər. Nə deyim axı. öz suallar da. Yox, mənim sualımda. Mən Allah səndən soruşdum, sən çöndün Allah mənim özümdən soruşdun. Yaxşı da. Biləxərə öz suallarını mən demişdim ki özündən. Bəli, bu da sənin sualın ola bilməz məndən. Bu elə sənin öz sualın idi. Həmkarların içində kimdən çox xoşun gəlir? Xoşum gəlir. Xoşun gəlir. İş babətin. Yaxın dost yox ha. Məsələn, Yox, iş deyəsən Abbas yox. babətindən mən şeyə söyləyəm. Mən İran, mən eş söyləyəm. Mən fövqəladə. O söyləyəm. İş ləhazından.
Təbriz. Təbrizdə də şu vaqiən yaxşı işləyə. Hey əvəz olar Təbrizdə. Bax bir ay hərə görsən yaxşı işlər. Sən salı çağırsa da pəncidir. Bu ilin məsələn Bu ilin pədidəsi. trendi. Bu il şeydir. O içdə oğlan var, addan bilmirəm. İki dəli. Fikir, bir onlar yaxşı işləyirlər. Bir də əmirkilik də yaxşı işləyir Miranana. Bir çayda, Hə? onlar bu il bir çayda yaxşı işləyirlər. Hey əvəz olar Təbrizdə. Amma məsələn o gün mudam qəşəng, məsələn keçə Ələşqan yaxşı işləyirdi. Məsələn bir müddət Məmmədgil yaxşı işləyirdilər. Bir də Məsud yaxşı işlər. Əvəz olar Təbrizdə. 40 metr. 40 metr 2 il qabaq fövqəladə idi. idi. O Təbrizdə məsələn deyirəm ay be aydı. Sönür də Məsələn, və hə, sönür. Məsələn Çiya bir dövrə qəşəng işlərdi. Sonra məsələn kafezdə açdılar bir Sevda. Hə, məsələn əvəz o da Təbrizdə demək olmaz xas bir nəfər. Əhməd bu Özəydən ilin yaxşı için- işlər. bu ilin üçün sən deyən Miranacil İl demədim, ay dedim. bu ayın. Bu ayıncı. Bu ay məsələn mən, onlar fəal tər idilər. Yaxşı idilər. Pədid ünvanında. Bu ünvanı pədidə eləyəcək bərtəş. Yaxşı. İstəsən intikhab eləyəsən. Beynə Eşqin ya Abbas. Ha? Her şey var. Qardaş bizi qana qoymacaq o bir. Cavab verəcəksən. Diyə də o bir. Cavab verəcəksən. Oynaşın ödəyi var. Bablaxərə. Ürəm yeşədir, ammiyə yer var. Dadaş intikhab eləyirsən. Ağa eyni eləmir. Salıbla bir yerə. Eləmir. Salıbla bir yerə, ütüsüz. Bir də ada silahə veriblə billə deyiblə birin vur. Məcbursan intikhab eləyəsən. Eləmir. Özün vur orada oradan. Elə və kürəşəndən soruşsan. Qeynana, qeynata. Qeynana. Bu bir zad idi bax. Mən eşitməmişəm. Əksi var. Gəl o birisinə, qardaşımsan. Caza qaldı Hə, sən. hə. Yaxşı. Və ünvanı axir söz. Aha. İstəyirəm bir də xatirə tərifləyəsən bizə. Xarici ya daxil? Hə? Qalıb özü. Sən elə bir izzət de, mən biyo alım, mən bilmirəm. Fəqət o biyo istəyirəm mən. Bizə şeydə bir daha təbliği şəmaşım vardı, adına getmişdik biz Dobaya. Gəzə bir yerə getdik ki, DJ-miz vardı. Bu Abbas ağı bir sarıdı. Bu demişlər bə, İtalyalıdır gədə. Orada bir səs ucaydı, eşitmək olmur, hələ danışmaq olmur. Mən orada Abbas zoxdan mən sorum, gəl bura. Şeydi. Ben yedirdim, o adamlar Abbas'ın anıydılar, mesela hələ durmuşdular bir yerdə. Abbas ki məndən danışdı, ahəngi qəti oldu, bu danışdı. O dedi, onlar da biri Farsiydi. İnan, şeyən, mənzur İranlıdılar. Onlar demişlər, baba... Yetirib deyəmmədi, ha, tərəfin sözünü, nəyincə şeyən. İnan, İraniyəm, mən fəkkərdən İtalyayı filan. O birisi bir söndü mənə bir buçuk bax deyə, baba bu sağlardı da. Ya da orada da xülasə daha xatir oldu orada bizə ki, bunu demişlər bə İtalyalıdır. Məni çağırdı, getdik, gördü, danışdıq İranlıyıq. Sonra baxdı, o da Təbriz uşağı idi. Dedi, baba bu sağlardı. Sağ olsunlar. Ya tərəf geyib orada bir daha geçən şey eləyə, İtalyalıyam. O da tanıyıblar. Yox, o deməmişdi ki. Onlar məsələn bir daha yer idi, hər milliyyətdən var idi. Məsələn sahilli bir yer idi. Bunlar demişlər və o xaricidir da, sarıdır ha, qiyafət. Demişdilər bu sütül Avropalıdır, bilmirdilər ki. Ambarda nə qət var.
Musafirətdən xatirəm bu idi. O idi xarici. Sən bir daha da Şumalın Pənşənbə ailəsindən. Şumala çoxdan getməmişəm. Xas bir xatirən yox. Vardı. Belə çox cəncəli dər. Yaxşı. Çox vaxtı olmayıq. Yaşayasınız. Mersi ki, dəvətimizi qəbul elədiniz. Xoşlu olanlar. Sən canlıyım, başı var olan. Yaşayasın. Əlaqəm var da. Bu siz, bu da Durbin. Dürbünə bir şey dedim bəyək, sağ səlamət qalsınlar. Bir şey də deyirəm, sağ səlamət qalın, Allah tapşır. Mersi ki, bizlə yol biriydiniz. Face to Face'in o birisi qismətinə can. Siz Allah'a tapşırın. Ya Ali, Soda.